böbrekle korkak olduğuna ve kan olduğuna şehit olduklarına göre onlar efendidir. Ötən gün Şirvan şəhərində şəhid Xəqani Məmmədovun doğum günü qeyd edilib. Tədbirdə şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasov, Milli Məclisin deputatı İlsam Yusifov, hüquq mühafizə orqanları, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak edib. Tədbirdə şəhidimizin yaxınları və hərbiçi yoldaşları şəhidimiz haqqında öz təəssüratlarını bizimlə bölüşüb. Biz də Kanal 13 olaraq şəhidlərimizə bir daha Allahdan rəhmət, yaxınlarına isə səbir diləyirik. Ancaq şəhid olduğu gün isə artıq əbədiyyət üçün doğulduğu bir günüdür. Bizim Azərbaycanımız üçün dövlətimiz. Bir kişinin bir sərbəti ola bilər. Nə qədər sərbət yığılsa, o dövlət yığılsa, sərbət uğrunda yox, dövlət və torpaq uğrunda, vətən uğrunda şəhid olduqlarına görə onlar əbədidir. Bir dənə şəhidlər orada gəlirlər, şunlar az olmalılar. Siz necə dünyaya bir də qayıtmaq istərdiniz mi? Gəlirlər, bəli. Bir də şəhidlər, bəli, deyər, müsbət alam verər. Bunlardan soruşarlar, siz niyə qayıtmaq istəyirsiniz? Bütün başqa yolla, əzəliyinlə, qazanla, hadisələrlə, xəstəliklə, hər cürə ölümlə dünyası dəyişənlər heç kim qayıtmaq istəmir. Gəlirlər ki, bir yanımın can vermək var, ha? Ona görə qayıtmaq istəmir. Şəhidlər gəlirlər qayıtmaq istəyir. Gəlirlər, niyə görə siz qayıtmaq istəyirsiniz? Deyirlər, çünki onun can verməyi var artıq. Baxın fərqə. Yəni, bunlar son nəfəsində, ruh bədəndən çıxanda, o elə bir Allahın bunlara göstərdiyi məkanlar, göstərdiyi gözəllikləri gördükləri üçün bir də qayıtmaq istəyirlər ki, dünyaya gedək o gözəlliyi Allah bizə canımız bədəndən çıxanda bir də göstərir. Qarqısı illəqa, miranlarımızdır. Mən Məmmədov Nizami, Şəhid Xəqaninin əmsiyəm. Əslan Zəngilanın olub, Şirvan şəhərində dəfn olunub. Bu günlər onun mövlud günüdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı arzulayıram. Şəhidimiz haqqında deyə bilərəm ki, bütün Allah şəhidləri rəhmət eləsin. Bunlar bizim fəxrimizdir. Allah dövlətimizin bayrağımızı eləsin. Allah prezidentimizə ömür versin. Nazirimizə ömür versin. Şəhid mənim bir min nəvəsidir. Cəmi şəhidlərə Allah rəhmət eləsin. Bunu deyə bilərəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Xəqani qardaşımız da bizim əziz qardaşlarımızdan biridir. Bir gün onun mövlududur. Özü burada olmasa da həmişə biz onu xatırlayacaq. Onun hərbisi yoldaşları, döyüş yoldaşları. Vətən namusdur, qeyrətdir. Vətən uğrunda ölmək şərəfdir. Bizim sədaqətimiz... Bizim şərəfimizdir. Allah şəhidlərimizin ruhunu şad eləsin. Allah Taala şəhidlərimizin ailələrinə səbir versin. Bugün Xəqani qardaşımızın cənnətdəki mövlud günü idi. Allah Taala qardaşımızı şəhidlər ağası, şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamla məşhur eləsin. Qur'an-ı Kərimdə Allah Taala Əl-Bəqərə surəsinin 154-cü ayəsində şəhidliyin məqamını qeyd edib. Yəni bu kişilər Allah yolunda cihad ediblər, vətənləri üçün, millətləri üçün döyüşüblər, canlarından, qanlarından keçiblər. Bu günləri bizim Xəqani qardaşımızın mövlud günü deyib, biz bura yığışmışız, onun mövludunu qeyd edək. Allah da bizim şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Necə deyirlər, onlar bizim torpağımızın bütövlüyü üstündə getdilər, canlarından keçdilər. Bizim də bir vətəndaş kimi borcumuzu onların, valideynlərin, qazilərin qulluğunda durmaq. Biz də buna həmişə hazırıq. Allah rəhmət eləsin, Allah onların ruhlarını həmişə şad eləsin. Ən uca məqamdır, ondan gözəl məqam yoxdur.